Salam hər vaxtınız, sizə hörmətli izləyicilərimiz. Bu gün sizə Xırdalanda çox yaxşı bir yerdə. Xırdalan dairəsinin yaxınlığında əsas yolda, marşrut yoluna, marşrut dayanacağına 250 metrlik məsafədə gözəl bağlı bağçalı 5 otaqdan ibarət həyət evi çəkib göstərəm. Ev şəxsi istifadə üçün tikilib. Gördüyünüz kimi güllü, çiçəyi, meyvə ağacları əkilib. Geniş həyəti var. Əlavə olaraq 4-5 maşın sərbəst şəkildə həyətinə yerləşir. Evin, yəni giriş hissəsinin sağı, solu meyvə ağacları əkilib, güllər əkilib. Və qeyd edim ki, evin aşağısında, yəni birinci mərtəbəsində kirayə vermək üçün yer də var. Hündürdüyü 3 metr hündürlüyündə evin çöl görünüşüdür. Evin içi təmirlidir. Xırdalan dairəsindən, yəni 20 yanvar avtovağzal metrosuna cəmi marşrutdan 5-10 dəqiqəlik məsafədir. Baxın, bax, burada belə bir birinci mərtəbədə kirayə vermək üçün ayrı-ayrı otaqlar var. Bu biridir, yəni. Burada isə digər otaqdır, təmirsiz şəkildədir. Yəni ev sahibi təmir eləyir, yarımçıq qalıb sadəcə. Yəni onda kim alsa özü təmir eləyər. Ev quruq cüt daşla tikilib, qeyd etdiyim kimi şəxsi istifadə üçün tikilib. Evin arxa və yan tərəfi boşdur. Kirəkeşlər üçün yəni adlendir. Amma hətta nəzərdə tutulub. Burada gördüyünüz kimi. Burada hamamı var. Bu isə hamam hissəsi və keçək evin içinə, evin içi ilə də daha ətraflı tanış olaq. Videonu sonuna qədər izləyin, bütün məlumatlar yəni videonun daxilində qeyd olunur. Qiymət barədə də, sənəd barədə də, sənədi də kupçadır. İndi isə keçək evin içinə, evin içi ilə daha ətraflı tanış olaq. Bura evimizin giriş hissəsidir. Belə bir koridoru var, geniş koridordur. Ümumi 5 otaqdan ibarətdir və burada belə bir geniş qonaq otağı var. Evin qonaq otağıdır, böyük qonaq otağı var, yəni gördüyünüz kimi. Şəxsi istifadə üçün, yəni tikilib. Gördüyünüz kimi tam təmirlidir və burada iki böyük yataq otağı yerləşir. Yataq otaqlarından biridir. Otaqlar yəni genişdir. Həm 5 otaqdır, yəni tam təmirli 5 otaq. Və videonun əvvəlində qeyd etdiyim kimi kirayə vermək üçün də addelini 2 otaqda aşağıda var. Burada isə yerləşir digər yataq otağı. Uşaqlar üçün nəzərdə tutulmuş. Gözəl bağ-bağçası da var, yəni meyvə ağaçları, güllü çiçəyi burada yerləşir evin belə bir geniş mətbəxi. Mətbəx bebeli və kombisi qalacaq evdə. Qazlı su işığı da daimidir, sənədi, kupçadır, ümumi 4 sot torpaq sahəsində inşa olunub. Burada isə yerləşir digər yataq otağı. Burada isə digər deski yataq otağıdır. Yəni otaqların da hər birinin qarşısı açıqdır. Gördüyünüz kimi pəncərə düşür, işıq düşür, gün işığı düşür. Evin içində də sanitar qoşağı var. İnterneti, telefonu, hər bir şey var. Yəni, hər bir şey çəkilib hazır vəziyyətdə. Yəni, tam oturuşmuş köhnə tikili bir evdir. Yəni, köhnə tikili deyəndə hardasa bir 10 ilin tikilisidir. Şəxsi istifadə üçün tikilib, sənəd qopcadır.
Qiymət cəmi 98 min manatdır. Yal alıcılara cüzi endirim olacaq. Əlavə yenə də sualınız olsa nömrə olacaq. Zəng vurub ətraflı məlumat alıb gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bu günə bu qədər. Sağ olun.